Amerika Birleşmiş Ştatları Rusiyada daxili ixtişaşların təşkili və hakimiyyət dəyişikliyinə diqqətini artırıb. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov deyib. Birleşmiş Ştatlar təkcə Rusiya qarşı hibrid müharibəsi başlatmayıb. Görünür ki, Ukraynada müharibənin sonuncu sakini ölənə qədər davam etdirmək niyyətindədir. Bu müharibənin məqsədi isə Rusiyanın strateji məğlubiyyətə uğratmaqdır deyə nazir müavini bildirib. Onun sözlərinə görə bu şəraitdə Moskva ilə Vaşinqton arasında qarşı durma ssenarisi fakta çevrilib və bunu nəzərə almaq lazımdır. Bununla yanaşı Ryabkov Birleşmiş Ştatların daha da gerginleşmesinin Rusya Birleşmiş Ştatlar diplomatik münasibetlerinin kesilmesine sebep olabileceğini istisna etmeyip.